Azərbaycanla sərhəddə Ermənistan ordusunun bir hərbiçisi ölüb, 8 hərbiçisi yaralanıb, 6 erməni əskərinin isə vəziyyətinin ağır olduğu bildirilib. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Xatırladaq ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhəddinin Basarkeçər rayonu ərazisində əlavə canlı qüvvə və döyüş texnikası cəmləşdirməklə növbəti təxribata əl atıb. Qarşı tərəf dekabrın 10-u saat 12:00-dan etibarən Kəlbəcər rayonu ərazisində yerləşən Azərbaycan ordusunun mövqelərini atəş altında saxlamağa cəhd edib. Bölmələrimiz tərəfindən qısa müddət ərzində görülən cavab tədbirləri nəticəsində qarşı tərəf susdurularaq onun təxribat xarakterli fəaliyyəti dayandırılıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.